Ermənistan, Hindistanla silah alışverişinə başlayıb. Müslüman ölkəsi olan Pakistanın Qarabağ müharibəsi zamanı birmənalı şəkildə Azərbaycanın Estağfurullah, ya nə olur öyle? İndi gətirib uzaq Hindistanı, bütpərəstləri, hətta xristiyanlığı da ondan kənarda uydurub, ayrılığı da qəbul edən ermənilərə qardaş edib. Kişilər öz aləmlərində cüya 75 illik Kəşmir problemini Qarabağda Pakistanla üz-üzə gəlməklə həll etmək istəyirlər. Fransa da öz aləmində bizim torpaqlarımızda türklərlə döyüşür. Yeri gəlmişkən Fransa Senatı növbəti dəfə Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini təhdid edən qətnamə qəbul edib. Qətnamədə dırnaqarası Artsaxın müstəqilliyinin tanınmasından, Azərbaycana sanksiyalar tətbiq edilməsindən və s. cəfəngiyyatdan söhbət gedir. 1-2-3 il əvvəl Fransa Senatı Azərbaycana qarşı bir dəfə də belə qətnamə qəbul etmişdi. Sonra deyəsən, Lüksemburg da bu sənədə qoşulmuşdu, amma tövsiyə xarakterli qəbul edilən bu sənədlərin ciddi heç bir nəticəsi olmamışdı. Açığı, mən bu sənədlərin heç bu dəfə də ciddi bir şeylə nəticələnəcəyinə inanmıram. Sual başqa deyə Komsomol. Biz illərlə öz tarixi abidələrimizin yerində ucaltdığımız Novostroykalardan əldə etdiyimiz pulları bütün Parisin tarixinin qorunmasına axdandan sonra nəticə necə senatın yetdilliyi ilə Azərbaycana qarşı qəbul etdiyi sənəd ola bilib? Bəlkə missiya bütün bu milyonları cəmi bircə şərəf legionunun zabiti dövlət ordenini hesablayıb ola bilər. Amma indi ki bu missiyalar açıq-açıq bizi hesabda aldadır, geri salmaq istəyirlərsə, hətta Xankəndini də ödənməmiş borcun əvəzi kimi bizdən alıb ermənilərə bağışlamaq istəyirlərsə, onda bizim şərəfimiz varsa, daha biz o dövlətin Şərəf Legionunun zabit ordenini daşıya bilməliyik. Bu, xanım Mehriban Əliyeva ilə Fransanın sabiq prezidenti Sarkozinin şəxsi dostluq münasibətləri zəminində bir-birlərinə verdikləri qol saatı, gül buketə hədiyyəsi deyil ki, qaytarılması ayıb olsun. Bu bir siyasi mövqeydir. İndiki vəziyyətdə ən yaxşı addım bu olardı hətta. Ən azından əminəm ki, bu addım İlham Əliyevin bir prezident olaraq seçdiyi banlamaq kimi bayağı sözlərlə zənginləşdirilmiş yeni ritorikasından daha təsir edici cavab olardı. Mən bir neçə gündür mətbuatda da gedən bu müzakirələri izləyirəm və görürəm ki, Fransanın Azərbaycana qarşı açıq düşmən mövqeyindən sonra birinci vitse prezidentdən bu addımı real olaraq gözləyənlər də var. Düşünürəm ki, haqlı gözləntidir. Heç olmasa bu nümunədə görərdik ki, vitse prezidentliyi institutu təkcə prezidentin videolarını çəkmək üçün yaradılmayıb, həm də lazım olanda ortaya siyasi iradə qoymaq üçün yaradılıb. Bu qədər. İndi İrana da keçəcək, amma Fransa ilə bağlı bir məsələyə də toxunmaq istəyirəm. Azərbaycan müxalifətinin bir kəsimi Azərbaycana qarşı mövqe qoyan Rusiyanı, İranı, Hindistanı açıq şəkildə tənqid etsə də, güya Avropa dəyərlərinə sədaqət üçünmü, yoxsa başqa səbəbdənmi bilmirəm, amma Fransaya çatanda bunu daha çox bizim öz günahımız kimi qiymətləndirməyə cəhd edirlər. Güya bizdə insan haqları qorunsaymış, demokratiya olsaymış, mış. Fransanın da mövqeyi indi kimi olmayacaqmış. İgidlər, Tural düz mü deyir? Mən elə düşünürəm ki, düz demir. Çünki Fransanın bəyanatlarını qəbul etdiyi sənədləri təkcə onlar oxumurlar ki, biz də oxumuşuq, yenə də oxuyuruq və görürük ki, fransızlar bu sənədlərdə demirlər ki, Azərbaycanda idarəçiliyi bərbad vəziyyətdə olduğu üçün biz ermənilərin dırnaqarası respublikasını tanıyıb, onların idarəçiliyini demokrat Arayka Vardanyana həval etməliyik. Onlar deyirlər ki, sözdə Artsax Respublikası elə dədə-babadan ermənilərin olub, oralar qədim erməni yaşayış məskəni olub və s. bu kimi çərənləmələrdən bəhs edirlər. Qəbul edilən bütün sənədlərdən, səsləndirilən bütün fikirlərdən açıq görünür ki, Fransa dövlətinin Azərbaycana qarşı düşmən münasibətdə olmasının kökündə Azərbaycandakı insan haqlarının vəziyyəti dayanmır. Onların dərdi başqadır. Onlar bizimlə türk kimi mübarizə aparırlar. Buna tarixi mübarizənin davamı kimi baxırlar. Biz hələ də özümüzü Bakılı, Şəkili, Azərbaycanlı saysaq da, fransızlar bizim türk olduğumuzu unutmurlar. Sonra gəlir bizim müsəlman toplumu olmağımız, sonra erməni lobbisinin fəaliyyəti, sonra bizim diasporanın ayrılan pulları yeməsi, bəlkə bütün bunlardan da sonra insan haqlarının vəziyyəti. Qıraqdan baxanda adamda elə təəssürat yaranır ki, birinci vitse prezident Fransanın dövlət mükafatından vaz keçə bilmədiyi kimi, Azərbaycan müxalifəti də Fransa səfirliyinin təşkil etdiyi bayram şənliklərindəki fransız şərabından vaz keçə bilmir. Şəxsən mən bir qərinəli siyasi fəaliyyətlə məşğul olan adamların, özü də özünü peşəkar sayan adamların bu məsələdəki səmimiyyətinə inanmıram. İnanmıram ki, onlar həqiqətən də Fransanın qarnının
əsl ağrısının nə olduğunu dərk etmədikləri üçün belə siyasi yanlışlığa yol verirlər. Çünki Fransanın Azərbaycan dövlətinə qarşı yönelilən təzyiqləri o qədər açıq və aşkardır ki, onu görmək və anlamaq üçün heç siyasi təhlil qabiliyyətinə də malik olmaq lazım deyil. Sadəcə səmimi olmaq lazımdır. Fransa Azərbaycana qarşı hətta Facebook'un tim bucağında ara söhbətləri edən uşaqların da ittihamlarına istinad edərək təzyiq göstərməyə cəhd edən dövlətdir. Bizim İlham Əliyevə qarşı olan münasibətimiz bizi Azərbaycan dövlətinə qarşı olan qüvvələrin pərəstişkarına çevirməməlidir, əsla. Bir şeyi dərk etməliyik, ermənilərin bacısı bizim sevgilimiz ola bilməz. Bəli, razılaşıram ki, Paris həqiqətən də gözəl şəhərdir, romantikdir, ecazkardır. Notre Dame, Louvre, Versal sarayı, heykəlli körpülər, binalar baş gicəlləndirir, amma Versal sarayının timsalında həm də onu deyə bilərəm ki, bu gözəlliyin tualeti sanitar qovşağı yoxdur. Bəlkə də ona görədir ki, o gözəlliyin içindən vaxtaşırı Azərbaycana qarşı yönelən ifunətli sənət qərarları da çıxa bilir. Bu yerdə biz fransızlara züy tuta bilmərik. Sözdə böyük, ucallandırdığımız xalqımıza fransızların ədalətsizliyinin günahı özümüzdədir fikrini təlqin edə bilmərik. Bir ölkənin daxilində demokratiyanın olması heç də onun beynəlxalq siyasətdə başqa ölkələrə münasibətdə də həmişə ədalətli davranması anlamına gəlmir. Fransa və onun timsalında başqa ədalətli cəmiyyət, demokratik idarə etmə sistemi qura bilmiş ayrı dövlətlər də bir çox hallarda öz xalqlarının rifahını başqa zəif dövlətlərə əzməklə, onların xalqlarını istismara məruz qoymaqla, başqa qitələrdəki xalqların taleyini vəhşi rejimlərlə alver predmetinə çevirməklə yüksək səviyyəyə çatdıra biliblər. Bunu Fransa-Azərbaycan münasibətlərində də rahatlıqla görmək mümkündür. Ən azından Fransa həqiqətən də bizim müxalifətçilərin özlərini inandırdıqları qədər ədalətli dövlət olsaydı, onun başqa dövlətlərlə münasibətləri o ölkələrdəki insan haqlarının vəziyyətinə, ədalətli məhkəmə sisteminin olmasına, demokratiyaya, sədaqətə görə formalaşdırılmış olsaydı, onda görə Fransa ən böyük şirkətlərindən biri olan Total Azərbaycana göndərməyəydi. Fransa prezidenti Mehriban Əliyevanın sinəsinə Şərəf Legionunun zabiti ordenini asmayaydı. Əziz müxalifətçiliyi özünə əbədi peşə seçmiş kimi görünən siyasilər. Gəlin bu cəmata nağıl danışmayın. Vallahi bunun ən böyük ziyanı elə sizə deyir. Siz insanların get-gedə sizə etimadının azalmasının səbəbini gerçəkdən mi təkcə rejimin sərtləşməsində görürsünüz? Bəli. Qəbul etməyə gərəkdir ki, bu çox vacib amillərdən biridir, amma heç namusu deyil. Mən belə inanıram ki, bu amillərin içində həm də müxalifətin gedib küçə adamları ilə oturub durması, gedib Əli İnsanov kimi mahiyyəti bütün Azərbaycan cəmiyyətinə bəlli olan adamlarla oturub Azərbaycan xalqının gələcəyini müzakirə etmək əvəzi dayanır. Miting təbliğatının nəticəsini aksiya kimi təhlil etmək bacarığınız dayanır. Son illərdə öz ad familiyası ilə istifadəyə verdiyiniz troll təfəkkürlü adamların vitrinə düzülməsi faktı dayanır. Ən həssas məqamda ermənilərin bacılığına qarşı göstərdiyiniz isti münasibət, tərtərə qarşı qoya bilmədiyiniz münasibət dayanır. Biz bugün Mehriban Əliyevanın Fransanın verdiyi dövlət ordeninin imtinasını tələb edirik, amma görəsən müxalifətdən də İran İslam Respublikasına ən azından pərəstişi şübhə doğurmayan cəmiyyət üçün qaranlıq sayıla biləcək adamlarla münasibətlərinə yenidən baxmasını xahiş edə bilərikmi? Ümumiyyətlə, mən konkret olaraq bugün Azərbaycan cəmiyyətinə özünü milli dindar kimi dürtmüş bütün siyasi mollaların, ictimai mollaların, xadim sayılan o əmmaməli əllamələrin İranın Azərbaycana qarşı münasibəti fonunda açıq fikirlərini öyrənmək istəyirəm. İran faktiki olaraq bugün Azərbaycan dövləti üçün Ermənistandan da daha böyük bir təhlükəyə çevrilib. İran Arazın o tayından bizim olan tayına keçə bilmək üçün hərbi təlimlər keçirir. İndi 1979-cu ildə Azərbaycanın qədim torpaqları üzərində elan edilmiş İran İslam Respublikası durub bütün televiziyalarında Bakını, Gəncəni qədim İran ərazisi adlandırır. İslam Respublikası Azərbaycanın içində və şeytan yuvasının öz içində saxladığı içimizdən olan xainlərin hamısını hərəkətə gətirib. İran deputatları Naxçıvanın ihlaqı haqqında danışırlar. O başqa məsələdir ki, İran real olaraq Azərbaycana qarşı hərbi əməliyyatlar keçirə bilər yoxsa yox, ona həm də zaman göstərəcək. Bu saat biz bu adamların hamısının faktın özünə münasibət bildirməsini istəyirik. Deyəsən, ölkəmizdə hələ də ələmə, haropdan, bayraqlardan daha çox inananlar var.
Çox təəssüf. O ki qaldı müxalifətə, bəli onların da gördüyü işlər var. 10 il o işləri təbliğ etmişəm. Yenə də faydalı işlə məşğul olsalar, yenə təbliğ edəcəm. Amma indiki halda nəinki faydasız, belə görünür ki, müxalifət adına iddia edənlər hətta zərərli işlərə meyillənə bilər. Mən buradan bir daha təkrar etmək istəyirəm. Söhbət ondan getmir ki, müxalifət pula satılıb bütün bunları edir. Heç söhbət ondan da gedə bilməz ki, müxalifət yuxarıda qeyd etdiyim addımları rejimin sərtləşməsi ilə bağlı atıb. Deyim ki, qabiliyyətləri ora qədər çatır, o da deyil. Belə başa düşürəm ki, uzun illərin məşəqqətli mübarizəsindən sonra onların özlərinin də özlərinə olan ümidi ölüb, həvəsi tükənib. İndi Azərbaycanda siyasət çayxana səviyyəsinə düşüb, həvəskar fəaliyyət moduna keçib. Bu tərəflərin hər birinin, şübhəsiz ki, hakimiyyətin daha ardıcıl göstərdiyi səylərin nəticəsində baş verib. Maraqlıdır. İqtidarda da, müxalifətdə də xeyli adam o qənaətə gəlib ki, bu millət həqiqətən də bəzən öz dilləriyle ifadə etdikləri kimi qoyundur, mütidir, ağlı qaranı seçə bilmir. Kim nə deyir, ona inanır. Əslində isə təbii ki, belə deyil. Hamı hər şeyi görür, başa düşür, anlayır. Sadəcə pisi həqiqətən də yaxşıya çevirmək ağlında, gücündə, qabiliyyətində alternativ görə bilmədiyi üçün susmağı seçir. Alternativlər içində gücü olanın ağlı çatmır, ağlı olanın da gücü çatmır. Hakimiyyət də hərəsini bir əlinin altında saxlayıb, arada sığallayır, arada qapazlayır, qabağa düşür. Gəlin, hamımız özümüzə, millətimizə, atdığımız addımlara, ağzımızdan çıxan sözə hörmətlə yanaşaq. Hər birimizə 10 minlərlə, 100 minlərlə insan baxır. Hətta deyərdim ki, indi bütün dünyanın nəzərləri bizim yenə Azərbaycanın üzərinə cəmlənib. Deputat Tahir Şərmli əbəs yerə milləti xəbərdar eləmir ki, hazır olun, hər an hər şey ola bilər. Heç Yavuş Novruzovda havada barıt qoxusu var ifadəsini havadan götürüb demir. Amma biz gəlin baxaq görək İlham Əliyev nə deyir. İki gün əvvəl AD Universitetində keçirilən beynəlxalq konfransa çıxış edən İlham Əliyev xüsusilə İranla bağlı maraqlı fikirlər səsləndirib. O bildirib ki, Azərbaycandan kənarda, yəni İranda yaşayan 40 milyon Azərbaycanlının ana dilində təhsil almaq hüququ əlindən alınıb. İranda azlıq təşkil edən ermənilərin dilində məktəblərin fəaliyyət göstərdiyini bildirən İlham Əliyev ölkənin əsas çoxluğunu təşkil edən Azərbaycanlıların ana dilində təhsildən məhrum edildiyini qeyd edib. Prezident daha sonra İranda yaşayan milyonlarla soydaşımızın müdafiəsi üçün əlindən gələni edəcəyini bildirib. Hörmətli İlham Əliyev cənabları, siz həqiqətən mi ana dili mövzusuna İrana münasibətdə səsləndirdiyiniz fikirlərdəki qədər həssassınız? Buna yağlı plov altında qızarmış toyuğun da gülməyə tutar. Siz 20 ildir ki, bizim ölkəmizə rəhbərlik edən bir şəxs kimi hər halda sizin bizimlə danışıq üslubunuz göstərir ki, hələ də ana dilini ədəbi qaydada öyrənə bilməmisiniz. Siz bu 20 il ərzində anasının nəinki dilində danışa bilməyən anasının əmcəyini kəsmiş adamları yüksək vəzifələrə çəkmişsiniz. 22 il Azərbaycanın baş naziri olmuş Artur Rəsulzadə bu illər ərzində öz vəzifəsinin adını ana dilində öyrənmədi. Nəcməddin Sadıqov 18 il bizim ordumuzun baş qərargah rəisi oldu, bizim dilimizdə raport vermədi. O gün jurnalist Yapın ad günündə 30 ildir Azərbaycan Milli Məclisinin deputatı olan Mixail Zabelinə sual edir ki, bəs Azərbaycanda bəzi iddialara görə siyasi məhbuslar var, bu haqda nə deyə bilərsiniz? Adam cavab verir ki, nə ideya, ideya nədir? Azərbaycanda bir dənə ideya var, o da Heydər Əliyev ideyasıdır. Bir deyil, iki deyil, hansını nümunə göstərib soruşasan ki, bəs ay ana dili təəssüb çeşi, axı, siz niyə məmurlarınızdan ana dilinizi hörmət tələb eləmirsiniz? Anasının dilinə hətta ölkəsindən kənarda da həssas yanaşan, onun ədəbi səviyyəsinin qeydinə qalan adam öz ölkəsinin içindəki əhalisinin üçdə birini rus dilli əhaliyə çevirməz. 2023-cü il bütün MDB məkanında, eləcə də sizin apardığınız uğurlu siyasət nəticəsində həm də Azərbaycanda rus dili ilə elan olunub. Dilçilər institutuna elə yaramaz adamlar təyin eləmişsiniz ki, dilimizin başına hər gün itin oyununu açırlar. İndi də 100 nəfər alim yığışıb müzakirə aparır ki, biz bundan sonra dovşana nə deməliyik? Dovşan, doyşan, yoxsa ki, doyşan? İndi gəlmişsiniz, kuzum, bak, doyşansın, doyşan! Doyşan! Sən ərin də doyşan! Doğuşan, eşitdiyiz, hörmətli dilçi alimlər, biz xalq olaraq bu sözün deyilişini belə yadda saxlamışıq, doğuşan kimi. Baxın, öz vətəndaşına polisin dili ilə dovşan dedirdən, daxili siyasəti konkret öz xalqından tabi olan, sakit, elə xarakterci dovşana bənzəyən çoxunluq yaratmaq istəyən prezident, indi şirə dönüb Azərbaycandan kənarda İran adlı dövlətdə yaşayan milyonlarla Azərbaycanlıların da hüquqlarını qoruyacağına söz verir. Ona inanmaq olarmı? Mən inanmıram, yəqin ki, başqa çoxlu adamlar da İlham Əliyevin nidasının qarşısına bu sualı qoymaq istəyərdilər ki,
ay prezident. Bir halda ki, sən öz evinin içinde Cüneydəkindən azı 3-4 dəfə az tərkibdə olan insanlarını öz məmurlarının şərindən, öz generallarının lomundan, öz polislərinin işgəncəsindən qoruya bilmirsən, sən Cüneydə 40 milyon Azərbaycanlının hüquqlarını hansı şəkildə müdafiə edə bilərsən? Əlbəttə, mən başa düşürəm ki, İlham Əliyev bütün bu fikirləri İranla artan gərginlik fonunda səsləndirir, İranın təhdidlərinə cavab verir və səsləndirdiyi fikirlər mahiyyət etibarilə doğrudur. Amma İlham Əliyevin özünün daxili siyasəti öz xalqına, öz dilinə münasibəti onu elə duruma salıb ki, o artıq bir milliyyətçi kimi bu məsələlər haqqında danışma haqqını çoxdan itirib. Danışarsa ne? Amma qarşına mənim yuxarıda sadaladığım faktları qoyub səni susturarlar, utandırarlar. Biz başqalarına söz demək haqqı əldə edə bilmək üçün ən birinci özümüzə, millətimizə, dövlətimizə münasibətimizi dəyişdirməliyik, düzəltməliyik. O vaxtacan isə çətin də olsa çalışın, salamat qalın. Təşəkkürlər Türkiyə və təşəkkürlər. Mən doğumluğu bütün məsələlərlə bağlı Türkiyə Azərtürk'ün getirdiği argumentların hamısını olduğu kimi kabul edirim. Ve hiçbir əlavəyə də ehtiyac duymuram. Türkiyəli bəy olduqca səlis və dəqiq qiymət verdi baş verənlərə. Eşk olsun, halal olsun.